Signify şirkətinin təşəbbüsüylə Prezident İlham Əliyevlə bu şirkətin baş icraçı direktoru Erik Rondolat, Müstəqil Dövlətlər Birliği üzrə baş meneceri Erik Benedetti və Signify rəhbərliyinin digər nümayəndələri arasında video konferans keçirilib. Good morning. Sabahınız xeyir. Good morning. Sabahınız xeyir. Very glad to see you. Sizi görməyə çox şadam. Many thanks for your time. Vaxt ayırdığınıza görə minnətdaram. Mən də sizi görməyimə çox şadam. Təşəkkür edirəm. Davosdakı görüşümüzü xatırlayıram. Mənə verilən məlumata görə, o vaxtdan bəri bizim yaxşı irəliləyişimiz olub. Baxmayaraq ki, koronavirusla bağlı vəziyyət bizim planlarımıza biraz müdaxilə etdi, lakin mənə məlumat verildiyi kimi, bizim müzakirə etdiklərimiz və razılaşdırdıqlarımızın hamısı indi icra mərhələsindədir. Bəli, tamamilə doğrudur. Çox məmnunuq ki, Bakı şəhərində 33 min LED işıq quraşdırılacaq və onların sayəsində çox böyük həcmdə enerjiyə qənaət ediləcək. Qənaət göstəricisi minimum 50% təşkil edir. Həmin layihə davam edir. Eyni zamanda biz çox şadıq ki, siz bizə tam dəstək verirsiniz. Bu işə bağlantının yaradılması ilə başladıq. Bu ona görə edilir ki, sonraki mərhələdə quraşdırılan işıqlar arasında bağlantı mümkün olsun. Very good. Çox yaxşı, şadam ki, bayaq da qeyd etdiyim kimi, hər şey cədvələ uyğun olaraq gedir. Mənə məlumat verildi ki, Davosdakı görüşdən sonra sizin komandanız bizi mart ayında ziyarət etmişdi. Sizin də qeyd etdiyiniz kimi, sentyabrın sonuna kimi bizdə Bakı üçün minlərlə yeni kütlə işığını özündə ehtiva edəcək birinci mərhələ artıq icra edilmiş olacaqdır. Bu da birinci növbədə kütlələrin işıqlandırılması nöqteyi nəzərdən vəziyyəti yaxşı olmayan ərazilərə əhatə edəcək. Eyni zamanda sizin də qeyd etdiyiniz kimi, biz böyük miqdarda enerjiyə qənaət etmiş olacağıq. İnsanlar da bunun faydasını görəcəklər. Bizim müzakirə etdiyimiz kimi, bu birinci layihədən sonra birgə fəaliyyətimizin genişləndirilməsinə, Bakı və digər şəhərlərin əhatə edilməsinə dair böyük planlarımız var. Birinci mərhələdə ola bilsin ki, böyük şəhərlər əhatə olunacaq. Biz Sumqayıt şəhərinin kütlə işıqları barədə danışdıq. Mən bildiyim qədər qiymətləndirmə prosesi gedir. Beləliklə, ümid edirəm ki, bizim bu sahədə uzun müddətli əməkdaşlığımız olacaq. Bəli, biz də dəqiqliklə həmin işləri görmək istərdik. COVID-19 səbəbindən bizdə işin icrası ilə bağlı müəyyən yubanma ola bilər. Lakin hesab edirəm ki, hamımız işin başa çatdırılmasına köklənmişik. Erik Rondolat işıqlandırma sistemlərinin quraşdırılmasının şəhərin yol hərəkəti təhlükəsizliyinin təmin edilməsində rolunu qeyd etdi. Pandemiya bitəndən sonra təmsil etdiyi şirkətin Azərbaycanla əməkdaşlığının uğurla davam edəcəyinə ümidvar olduğunu dedi. Biz çox fərəhlənirik ki, işıqlandırmanın ən son yeniliklərini Bakıda tətbiq edə biləcəyik. Bəli, təşəkkür edirəm. Bilirəm ki, şirkətiniz artıq Azərbaycanda dövlət və özəl sektorla bir neçə layihə həyata keçirib. Lakin Davosda müzakirə etdiyimiz və indi birgə icra etdiyimiz bu layihə əlbəttə ki, ən böyük miqyaslı layihədir. Və əvvəllər də müzakirə etdiyimiz kimi onun gələcək üçün böyük potensialı var. Çünki bu birinci təcrübədir və mən əminəm ki, bu çox uğurlu bir təcrübə olacaq və sonra da bələdiyyə, şəhər idarə etmə orqanları bunun faydasını görəcəklər. Bildirildi ki, biz çoxlu enerjiyə, yerin təhkindən hasil edilən yanacağa digər məqsədlər üçün, ixrac üçün qənaət edəcəyik və şəhərin həyatını daha da yaxşı edəcəyik. Əvvəlcə qeyd etdiyim kimi, biz sonraki mərhələdə bağlantını da təmin edəcəyik və onun sayəsində əlavə imkanlar ortaya çıxacaq və beləliklə Bakı şəhərinin işıqları ağıllı şəhərin komponentinə çevriləcək. Bir daha verdiyiniz dəstəyə görə minnətdaram. Prezidentin köməkçisi Natiq Əmirov Signify şirkəti ilə əməkdaşlıqdan və perspektiv layihələrdən danışdı. Mr. President, first of all,
Cənab Prezident, əvvəla sıx iş qrafikinizə rəğmən bu görüşü təşkil etdiyinizə və Signify şirkəti ilə birlikdə bu layihə ilə bağlı olan bütün məsələləri müzakirə etmək imkanını bizə verdiyinizə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Əslində, Bakı Ağıllı Şəhər İşıqlandırılması layihəsi üzrə işlərin gedişatı hazırda çox yaxşıdır və bir çox işlər görülmüşdür. Onlar bizim müqaviləni tamamlayıblar. İyul ayından başlayaraq, bütün lampaların ölkəmizə idxalı prosesi başlayacaq. Və idxal prosesi sentyabrın sonunda, oktyabrın əvvəlində başa çatacaq. Cənab Prezident, bir məsələni də qeyd edim. Bütün dünyada hazırda böhrandır. Bilirik ki, siz pandemiyanı dayandırmaq üçün Azərbaycan Respublikasında çox ciddi tədbirlər görürsünüz. Signify şirkətinin baş icraçı direktoru COVID-19 virusu ilə mübarizə sahəsində müasir texnologiyalar üzərində iş apardıqlarını dedi və bu sahədə ölkəmizlə əməkdaşlığa hazır olduğunu vurguladı. Virus bütün ölkələrə təsir edir. Aydındır ki, o yoxa çıxmayacaq. Biz bu virusla yaşamalı olacağıq. Ona görə də düşünürəm ki, bu ehtiyat tədbirləri əlbəttə ki, artıq bizim həyatımıza çox uzun müddətə daxil olub. Bu səbəbdən də bizim müasir, ən mürəkkəb texnoloji tələblərə cavab verən qabaqlayıcı vasitələrə ehtiyacımız var. Biz insanlarımızı qorumaq üçün əlimizdən gələn edirik. Lap əvvəldən biz çox mühüm qabaqlayıcı tədbirlər gördük. Bu da bizə insanlarımızı qorumağa və minimum itki ilə bu vəziyyətdən çıxmaq üçün yol tapmağa imkan verdi. Bizim səylərimiz Azərbaycanı koronavirusa qarşı mübarizədə nümunə adlandıran Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də qiymətləndirilib. Və əlbəttə ki, mən sizin bəşəriyyətin özünü qorumasına yardım etmək üçün texnologiyalar təşəbbüsünüzü tam dəstəkləyirəm. Şirkətin MDB üzrə baş meneceri Erik Benedetti Bakının müxtəlif hissələrinin, o cümlədən şəhərin mərkəzi tarixi hissəsinin müvafiq şəkildə işıqlandırılması ilə bağlı aparılan işlərdən danışdı. Şirkətin Qafqaz və Mərkəzi Asiya ölkələri üzrə satış meneceri Andrey Zaharkiv Bakıda həyata keçiriləcək ağıllı şəhər layihəsindən danışdı və pilot layihənin icrası üçün işlərin hazır olduğunu dedi. Erik Rondolat kənd təsərrüfatında, o cümlədən heyvandarlıq, quşçuluq və əkinçilik sahələrində məhsuldarlığın əhəmiyyətli dərəcədə artırılması, ekoloji təmiz kənd təsərrüfatı məhsullarının istehsalı, su istehlakının azaldılması sahələrində əməkdaşlıq məsələlərinə toxundu. Ölkəmizlə bu istiqamətlərdə təcrübəni bölüşməyə hazır olduğunu dedi. Söhbət zamanı kənd təsərrüfatı sahəsində müasir texnologiyaların tətbiqi və bu işdə gənc kadrların hazırlanması məsələləri də müzakirə olundu. Bu sahədə aparılan islahatlar sayəsində biz daha çox gəncin kənd təsərrüfatı üzrə mütəxəssis olmaq istədiyini və kənd təsərrüfatı akademiyasında bu peşəni seçmək istəyən gənclərin sayının artdığını görürük. Biz yeni elektron kənd təsərrüfatı sistemini həyata keçiririk. Bu artıq bizə həyatımızın və iqtisadiyyatımızın çox mühüm sahəsinin effektivliyini artırmağa çox kömək edir. Çünki ölkə əhalisinin demək olar ki, 50% kənd yerlərində yaşayır. Beləliklə, əminəm ki, bu bizim birgə həyata keçirə biləcəyimiz çox mühüm yeni layihə ola bilər. Ümumilikdə Azərbaycan yeni texnologiyalara, innovasiyalara hazırdır. Biz artıq bunun üçün əhəmiyyətli insan kapitalı yaratmışıq. Və bizim dövlət xidmətləri, sosial xidmətlərlə bağlı texnologiyalarımız bugün bəzi başqa ölkələr tərəfindən istifadə olunur. Ona görə də biz yeni texnologiyalara tam açığıq, çünki onlar yeni miqyas, dinamizm, tərəqqi, iş yerləri və çiçəklənməyə gətirib çıxarır. Təşəkkür edirəm, cənab prezident. Bilirəm ki, siz çox məşğulsunuz. Bizə bu səhər vaxt ayırdığınıza və Davosdakı son görüşümüzdən sonra işlərin olduqca sürətli həyata keçirilməsinə görə çox təşəkkür edirəm. Siz bizim şirkətə və şəxsən mənə arxalana bilərsiniz. Biz planlaşdırdığımız bütün birgə layihələri dəstəkləməyə hazırıq. Mən çox şadam ki, siz
Ölkənizdə texnologiyaların inkişafına önəm verirsiniz. Çünki bir çox hallarda bəzi ölkələr texnologiyanı ölkənin inkişafı üçün bir vasitə olduğunu bilmir və ya buna əhəmiyyət vermir. Azərbaycanda isə siz bu texnologiyaların çox mütərəqqi olduğunu nümayiş etdirirsiniz. Sizin vaxtınızı çox almaq istəmirik. Sizinlə danışmaq imkanına görə çox şadam və Azərbaycan Respublikasına tərəqqi arzulayıram. Bilirəm ki, bu ayın 28-ci Respublika günü qeyd edilir. Mən Ramazan ayının qeyd edildiyi bir ölkədə doğulmuşam. Və bilirəm ki, bugün Ramazan ayının son günləridir. Bu münasibətlə də sizi təbrik edirəm və bir daha dərin minnətdarlığımızı bildirirəm. Çox sağ olun, çox təşəkkür edirəm. Mən bizim şəxsi münasibətlərimizi yüksək qiymətləndirirəm. Onlar nəticəyə hədəflənmiş münasibətlərdir. Düşünürəm ki, bu, insanların həyatını yaxşılaşdırmaq, iqtisadiyyatı gücləndirmək, resurslara qənaət etmək və kənd təsarrufatında daha çox nəticə əldə etmək üçün sizin müasir texnologiyalarla bizim ölkənin bu texnologiyalarının tətbiqində liderlərdən biri olmaq istəyinin çox yaxşı vəhdətidir. Mən bilirəm ki, sizin şirkətiniz bu sahədə dünyada aparıcı şirkətlərdən biridir. Ona görə də nə qədər çox yeni texnologiya ixtira etsəniz, birgə əməkdaşlığımız üçün bir o qədər də çox imkan yaranacaq. Buna görə sizə təşəkkür edirəm. Tezliklə sizinlə şəxsən görüşməyi ümid edirəm. Mən də, cənab prezident.